Şəhərin mərkəzində Malibu rezidensiya Qış Parkının yanında qanuni 3 otaq 130 kvadrat gözəl bir mənzilimiz çıxıb satışa. Mənzilimiz tam yeni təmirli və tam əşyalı bir mənzildir. Gördüyünüz hissə mənzilimizin xol hissəsidir. Giriş qapını görürsünüz, giriş qapıdan daxil olduq. Mənzil haqqında yerləşdirilən mebellər haqqında məlumat vermək istəmirəm. Yəni zaten videoya diqqət yetirsəniz, bütün avadanlıqların quraşdırıldığını görəcəksiniz. Və burada sağ tərəfdə mənzilin ümumi sanitar qovşaq hamam otağı yerləşir. Keçən mənzilin yataq otaqlarına və qonaq otağına tanış olaq. Gördüyünüz kimi xol boyu otaqlar düzülüb. Keramiklər olan bütün hissələr isti polla təchiz olunub. Bura mənzilimizin qonaq otağıdır. Mənzil həqiqətən də o qədər yəni zövqlə təmir olunub ki, yəni hər hansı burada gəlib nəyisə səhv tapmaq yəni mümkün deyil. Burada da mikrosobalar da quraşdırılıb. Uşaq yataq otağını görürsünüz. Bütün otaqlarda, onu da qeyd edeyim ki, kondisioner də quraşdırılıb. Sizin bu evə özünüzlə gətirəcəyiniz tək şey şəxsi əşyalarınızdır. Burada gördüyünüz kimi paltaryan, qurudan bütün elektronika mənzildə quraşdırılıb. Bura isə mənzilin əsas yataq otağıdır. Əsas yataq otağında qeyd edirəm ki, daxilində sanitar qovşaq və hamam otağı mövcuddur. Bu hissədə qarderob və sanitar qovşaq hamam otağı var. Görürsünüz. Mənzildə çatışmayan tək şey sizin şəxsi əşyalarınız ola bilər. Mənzilin yerləşmə yeri, indi qeyd edirəm, Qış Parkının yanında, şəhərin mərkəzində. Ən premium binalardan olan Malibu Residence-də. 17 mərtəbəli binanın 15-ci mərtəbəsində tam yeni təmirli 130 kvadrat. Belə, qiymət kimə maraqlı olarsa, mənzil haqqında kim hər hansı məlumat əldə eləmək istəyərsə, səhifədəki nömrəmizlə əlaqə saxlaya bilər. Bu qədər.